Hazır olun. Ermənistanın bütün keçmiş prezidentləri, müdafiə nazirləri, silahlı qüvvələrin başqərargah rəisləri Azərbaycana təhvil veriləcək. Global Info Az məlumat yayıb ki, bunu Erməni iqtisadi-siyasi xadim Edgar Qazaryan deyib. O, Ermənistanın baş nazirinin Fransa səfərinin detallarına diqqət çəkib. Paşinyanın Parisdə kiminlə görüşdüyünü bilirsiz? Haqa Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru ilə. Mən bilmək istəyirəm ki, baş nazir onunla nəyi müzakirə edib. Düşünürəm ki, Roma Statutunu ratifikasiya etməyimiz sadəcə başlanğıcdır. Hazır olun. Ermənistanın bütün keçmiş prezidentləri, müdafiə nazirləri, silahlı qüvvələrin başqərargah rəisləri hərbi cinayətkar kimi Azərbaycanla təhvil veriləcəklər. Bütün keçmiş hərbi və siyasi liderlərimiz Bakıya göndəriləcək. Roma Statutunda Ermənistan vətəndaşları tərəfindən törədilən müharibə cinayətləri bölməsi var. Yəni Levon Terpetracyandan Serge Saksiyana kimi hamısı məsuliyyət daşıyır. Edgar Qazaryan Nikol Paşinyanın Şəh səfərini xatırladaraq məhkəmə oluna biləcəyini deyib. Paşinyan elə bilər ki, bununla məsuliyyətdən qaça biləcək. Lakin bir şeyi gözdən qaçırir. Siyahının sonunda o var. Paşinyan 1991-ci il Almaata bəyanatmasına görə Qarabağın Azərbaycan torpağı olduğunu dedi. Bəs o zaman 2018-ci ildə baş nazir seçildikdən sonra mayın 8-də Şuşaya səfər edərkən pasportunda Azərbaycan möhürü varmı? Gedib Artsax müdafiə ordusu ilə iclas keçirdi. Bakı bu qüvvələri terrorçu təşkilat kimi qəbul edir. Yəni hazırda həbsdə olan Levon Mnatsakanyan bu təşkilatın komandanı olub Paşinyan Mnatsakanyanla görüşüb ordunun düşmənə zərbə endirməyə olduğunu demişdi. Yəni Roma Statutuna əsasən o özü də hərbi cinayətkar kimi məhkəmə olunacaq.